Yəni bu adamın orada nə işi var? Bu adam Azərbaycanda deyir ki, əgər mən vicdan məsələsi deyir, mən vicdanım nə oldu, vicdan söhbətini bilmirsə, bu nə bizə gəlib dindən dərsləyəcək? İllərdir İranın apardığı anti-Azərbaycan siyasətinə Allah Şükür Paşazadə bir dəfə də olsun etiraz etməyib. Bu sözləri Kanal 13-ə müsahibəsində Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev deyib. Allah Şükür Paşazadənin İranın agenti olduğunu deyən Hafiz Hacıyev onu da əlavə edib ki, Azərbaycana qarşı olan təhdidlərə susqunluq bu dövlətə və xalqa xəyanətdir. İranın bu cür apardığı anti-Azərbaycan siyasətində Allah şükür bu günə qədər dillənmir. Niyə dillənmirsən? Buna görə ki, onlardan asılıdır, onların agentidir. Mən dəfələrlə demişəm, hələ prezident seçkiləri ərəfəsində dedim, axırıncı seçkilərdə ki, bu Allah şükürün, misal nətəl, bu dindən başqa hər şeylə məşğuldur bu adam. Məsələn, Karlovaldə bunun villaları, İranla böyük bunun belə dəyiş projeləri var, onunla alverləri var. Bu dillənə bilməz axı. Bu 44 günlük müharibə devrində götürsün, desin ki, bir dənə şəhidin gedib ailəsini ziyarət elədi. Bir şəhidə bir dənə getdi şəhid ailəsinə, qaziyə bir dənə yardım elədi. Yaxşı, Azərbaycanın bu milyardları bunu yeməyə, buna halal olur. Amma bunu gedib bir dənə şey eləməsinə, şəhidimizə yardım eləməsi bəyəm olmazmı? Olar. Və yaxud da ki, bugün niyə susur bu adam? Sual ortaya çıxır ki, İran görürsünüz ki, bütün istər hökumət səviyyəsində, xaricilər nazirləri səviyyəsində, xaricilər nazir müavini səviyyəsində, istər oradakı digər deputatlar səviyyəsində Azərbaycana təhdid edirlər və Azərbaycanın bu qələbəsinə kölgə salmaq istəyirlər ki, Dağlıq Qarabağ orada müstəqil bir dövlət kimi tanınır. Yaxşı, Allah şükür, sən harda yatıbsan? Git də git. Gid o İrandan götürdüyün öhdəçilikləri denən ki, axı belə olmaz. Demirdin ki, bunların bir fitvasından alındı. Nə oldu bəs indi? Hara baxırsınız? Yəni, bunların bu susqunluğu bu vətənə, dövlətə xəyanətdir, bu xalqa xəyanətdir. Yaxşı, sən özünə gedib Səddam Hüseynin villası kimi bir dənə malikanə tikdirirsən, Azərbaycan xalqının pulundandır. Bu nəzir qutularına yadına gələr, hörmətli Allah şükür Paşazadə. Dedin ki, bir iclas keçirdin, dedin bu hacı yox, mənə deyir ki, nəzir qutularına yığılan pulları. Bir fitva da vermişdin mənə öldürtdürməkdən ötəri. Yəni, bu adamın orada nə işi var? Bu adam Azərbaycanda deyir ki, əgər mən vicdan məsələsi deyir, mən vicdanım nə oldu, vicdan söhbətini bilmirsə, bu nə bizə gəlib dindən dərsləyəcəkdir? Yaxşı, bu nə gedir? Demir ki, ay İranın mollaları, sizin vicdanınız varmı? Siz Quranla idarə olunursunuz. Yaxşı, gətirib bizim meçidlərdə donuz saxlayanda siz hardaydınız? Niyə dinlənmirdiniz? Niyə başınızı aşağı salıb ermənilərə silah verirdiniz faşistlərə? Yəni bunu Allah şükür Paşazadə soruşanmaz. Ona görə ki, bu adam belə deyək, ən böyük yerlərin agentidir. Bu adam bu gün Azərbaycanda qalmamalıdır. Mən bütün, məsələn, bu Azərbaycanda o inciyifdir. Bunun bir iki məsələləri var. Onlar dövlət üstünə açıbdır. Bu Azərbaycanın inciyif və bu gün Azərbaycanın əleyhinə işdir. Azərbaycanda istəyir ki, müəyyən xaricdən Azərbaycanı istəməyən qüvvələrlə birləşsin, Azərbaycanda dövlət quruluşunu dəyişsinlər. Böyük təhsilik ötürmüş adamlardır. Yaxşı, dini komitə var bizə. Hörmətli Mübariz müəllim, hara baxırsınız, nə ilə məşğulsunuz? Bu qədər sizə pullar verirlər. Niyə bir dəfə Allah şükürlə qoltuğuna vurub, onu da gedib İranda bir oturub, demirsən ki, bizim başımıza nə oyunlar da açırsınız siz? Yəni bu məsələlərdə bir sənətə Allah şükür Paşazadənin dili yoxdur. Adam gərək təmiz olsun ki, həmin mənəvi cəhətdən, həm maddi cəhətdən, bu quyruğu onların əlindədir, İranın əlindədir. Bu başqa dövlətlərin əlindədir. Bu birbaşa Kremlə gedib girib çıxan adamlardan biridir.